Bu təklif BMTE-nin əhali fondu, ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən birgə hazırlanmış Azərbaycan da gender əsaslı cinsi seçimin qarşısının alınması və adiyətli cavab tədbirlərinin görülməsinə dair Milli fəaliyyət planının layihə sənədində qeyd edilib. Sənəd layihəsində yalnız qız övladı olan ailələr üçün onlara dəstək verəcək proqramların yaradılması və icra edilməsi təklif edilir. Eyni zamanda qeyd edilir ki, həmin dəstək ya qızların özünə, yaxud valideynlərinə verilməlidir. Layihəyə görə Bu tədbirlərin 2019-2020 illərdə Əmək və əhalinin sosial müdafiəsi Nazirliyi, ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi, Gənclər və İdman Nazirliyi Ombudsman tərəfindən həyata keçirilməsi nəzərdə tutulur. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin Sədr müavini Sədaqət Qəhrəmanova qız uşaqlarının doğulması üçün ailələrə xüsusi stimullaşdırıcı yardımların verilməsini düzgün saymır.